Azərbaycanın xüsusilə bölgələrini əhatə etməklə tətbiq edilən bir layihədir. Layihə 2 il tədris ilidir ki, davam edir və artıq 26 mindən çox şagird bu məzmuna qoşulub. Biz belə deyək, məhz məqsəd yönlü şəkildə bu mərkəzləri Azərbaycanın bölgələrində qururuq. Şirvan şəhərində birinci mərkəz, Büyünquba şəhərində ikinci mərkəz, daha 13 mərkəzin də qurulmasını yaxın il yarıma planlaşdırırıq. Şagirdlərimiz məktəbə qayıdanda bu yeni məzmun onların daha yaxşı oxumasına, millət kimi qarşımızda duran məqsədlərə çatmaqda bizə kömək edəcək. Bugün burada gördüyümüz dronlar bayraktarı gördükdən sonra nə manaya geliyor, daha iyi anlayacağımız dronlardır. Bayraktarın plastikten ibaret bir şey olmadığını, bayraktarın bayrak olduğunu anlayacakları yerden ibarettir. Bizim bütün bu meseleleri sadece zayıf bir bilimsel metin ya da metodoloji olarak değil, bunu varlık gayemizin bir cevabı olarak ele almaklığımız lazım gelir.